Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Sabunçu qəsəbəsində Sabunçu bazarının yaxınlığında yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev bir sot torpaq sahəsində inşa olunub. Sotaqdan ibarətdir. Sənət kupçadı, istilik sistemi kombidir, kanalizasiya sistemi mərkəzidir. Daxil olaq evə. Bura evin giriş hissəsi. İlk öncə girişdə sanuzel və hamam ayrı-ayrılıqda. Bura evin hamamı. Bura zal, pol laminatdır, tavan gizli ışıqlarla işlənir, zaldan otaqlara paylanılır, sağdan mətbəx yerləşir. Satışda mətbəx mebeli qalacaq. Bu bir otaq. Bu da ikinci yataq otaq. Tavan hündürlüğü 3-10'dur. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Sabunçu qəsəbəsində Sabunçu bazarına yaxın məsafədə bir sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Qaz su işıq daimidir, kanalizasiya sistemi mərkəzidir, sənət kupçadır. İstilik sistemi kombidir. Əlavə suallarınız üçün nömrə ilələrini saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.